Salam dostlar, qardaşlar, bizi izləyənlər. Sizin məsləhətinizlə Günəşli'də yerləşən Ozan restoranına gəldi. Tək olmayacağım, qonaqlarımız olacaq. Sadəcə indi probkadadır hamı. Mən gəldim, bala-bala xalodunu zakaz eləyəcəyəm. O vaxta qədər hamımız yığışacaq. Bugün maraqlı olacaq, gedək. Evet. Salamlaşdıq, tək idim kadrda və dedim ki, bugün çox maraqlı bir çəkiliş olacaq. İlk öncə qonaqlarımızdan başlamaq istəyirəm. Yəqin ki, Yusifi mən sizə tanımamalıyam, hamınız tanıyırsınız. Bizə baxırsınızsa, Yusifi də görürsünüz. Restoranlara, kafelərə, yaşı obyektlərinə gedir və çox yaxşı fikirlər bildirir. Amma ki, əslində bu bugünkü burada oturmada mən süfrədən dağı vacib yaxşı bir kampaniyadır. Salman. Salman mənim, mənə və Yusufa çox lazım bir olan peşənin sahibidir. Bərbərdir Salman. Özdə ki, çox profesional və tanınmış bərbərdir. Sənətkardır. Sənətkardır və Salman həm də onun studiyasında muzey kimi bir güşə var və orada fərqli studiyamızda zəng var. Nə zəng işte var. Sınıq iqruşkanı rəksin. Salman bizə maraqlı aksesuarlar gətirib və məclis zamanı biz çalışacaq ki, tapaq görək ki, bunları nə üçün işləyir? Mini viktorin olacaq bugün. Talih və Ələkbəli siz tanıyırsınız. Bugün biz Çotki arağını içəcəyik. 40%-lıqdır bu. Matvey Çotki yeni new edition. 40%-lı oranj kakao. Rexona vurulmamış butulka. Ana bala. Soğançada pişmiş quzu ətidir. Turşu ilə, şabalı ilə. Talih dediyi kimi bu cür yerlərdə bombalarda qoyaqlar. Sastav demək olar ki, həmişə eyni olur. Zoğalda, narda, soğanda, şabalıdla pişirilmiş, hərdən bir göyərti də olur. Qaymaq. İspanaq, qaymaq. Elə bil bu qarnirlərdir. Ətin ətrafında olan qarnirlərdir. Söz tapa bilmirəm. Bu çox sadə bir şeydir, amma belə deyək də mükəmməlcəsinə hazırlayır. Hələ ki yəni əlimizi nəyə vurmuşuq? Şirin və turşun balansı. Bəli. Yağın balansı. Duzu, yağı, şirin. Duzu, yağı. Yeri gəlmişkən. Yoldaşlar. Yumşaqlığı nə? Siz kommentlərdə bildirmişdiniz ki, Ozana gələ. Yəni siz yazmışdınız. Yenə də çox sağ olun. 33 həngəldən sonra ikinci yerdir ki, tərifləyirsiniz. Biz gəlmişik. Hələ ki yəni hər şey superdir. O qədər superdir ki, artıq butulkaya baxsaz biz cəmi cümü 10 dəqiqə oturub yiyirik. Amma parta-part gedirik. Tərək kimi istəyəm. Hava da yaxşı. Deyir ki, həyatda iki şey düzgün seçməlisən. Birinci işivi, ikinci yoldaşlı ailəvi. Çünki işə gedəndə də xoşbaxt gedəsən, işdən evə qayıdanda da xoşbaxt qayıdasın. Bu mənim ən sevdiyim dostlardan biridir. Hamı arzu eləyirəm ki, o iki şeyi düzgün seçsinlər. Bir, üç dəfə sənət dəyişən bir insan kimi bunu deyirəm. Əsas az axırda istədiyin sənət. Əsas ikinci işdə elə idi. Burada bir dənə kolok gördüm mən. Salman qardaşa soruşum, bu nədir? Deyib ki, indi sizlə bir belə yüngülvari belə viktorina keçirdə. Mən bir-bir burdan müəyyən bir eksponatlar çıxardacağam, əşyalar çıxardacağam. Biz bilməliyik ki, bu nədir? Ha, bu çərçivədir. Avtomobil. Qayçının kaburasıdır. O qayçını da ora kaburaya salırlar ki, dezinfeksiya olsun məsələn. Yox, yox. Sual bundan ibarətdir ki, gəlin mən sizə bunu tarixini izah edeyim. Bu adı qapdır. Üst hissəsi gümüşlə işlənib. Tarixi 1791 kəsən hissəsi hansı materialdandır? Vaxt getdi. Obsidian. Obsidian? Sən yox, şey...
Bronz. Yaxındır, yaxındır. Silivri oldu. O vaxt bronz idi da modda. Yəni pastan mənvansa material olmalı. Bronz bax. Latun, almaz. Kəssən hissəsi. Kəssən, hə. Может быть это хрупкий, да. Это не похоже на это. Это чугун. Тапты, чугун. Потому что он Он чирмәенә диqqət verin. Я говорю, не нержавеющий шатер должно быть. Чугун. А да икенче сода кесә. Чугун если даже ржавеет. Он смазан. Он не ржавеет, он çürüyür, çürüyür, ovulur. Növbəti lotumuz. A, lotu demə də. Onun içində qoyun var. Malinki prins. Hoppa. Bu zavallı şey 140-dır da, ha da. 140-dır. Da, tak zeləş. Ne tak zeləş, krutiş. Növbəti. Это 1400 годов. Другой материал, да? Вот это сталь, бронза и сталь. Это уже развитие множества пошло в Англии. Bir-birinə oxşar. Yeni heç nə yoxdur. Dünən Vedat Milor'un videosunu görürəm. Dönərxanada dönər yer. Türklər o qədər konservativdir ki, dönərə yeni nəfəs verə bilmirlər. Bizdə də elə şeydir ya. Kebab var, hər yerdə standartdır. Yeni nəfəs yoxdur. Kebaba yeni nəfəs verə bilmirlər ki, biri onu çıxartsın, biri seyrəsin. Maksimum vişnəni masaya alaysın, vişnəli lülə verəcəklər. Elədir. Bax burada Vroci bu iki dənə başqa-başqa yeməklərdir. Biri malat idi, biri çəpişdi, biri nə bilim narladı. Biri qatıqladı, amma yiyəndə gözü bağlı deyirsən, demək olar ki, plus minus profil belə eyni. Ola bilər ki, soğan yani, wow effekti yaradan bir şey, dağıtdı deyə o heç öz yerində. Ya, sadəcə olaraq, yəni wow effekti ki, aa, mən heç yerdə yeməmişəm, zaten belə söhbət yoxdur. Wow, Qusna. İnsan gərək iki şeyi nə olsun, daimi olsun. Yaxşı olsun. Yaxşı olsun, hə. Bir işi, bir də bərbəri. Oooo! Rav! Kamli Vagarot başlayır. Əla, razıyam. İkinci hissəyə keçək. Aha. Aha. Lilliput Razor. Sənin üçün nədir bu? Pıçım ona nazivəyəsi Lilliput. Потому что она маленькая. Mətiklə də ona soğuyur, lazım deyir. Gələ, obrası çıxart ki, çoğu Brazilin süpür qazası. Bir dənə də var. Solinge made in Germany. Yəni 100% artı bir 50 yaşı var bunun. 50? Daha çox. 30 da qoydu. 50 yaş CBS qoydu. 92 yaşı var bunun. Bir dənə sən onu bir dənə aç. Tərini göstər. O modeldə heç yox önünə görməmişəm. Görəndə şokdaydım. Zeynətə tozda küllü miqdarda söhbət. Kobas. Təkinə bir küllü yoxdur. Stav. Balacadır. Nə balacadır? Yani, texniki olaraq heç bir fərqi yoxdur. Texniki işlətmə bir az problem verir ki, əl tutan gəlsin də, amma yani, bu düzəltmə, yox, ergonomika burada yoxdur. Burada çox ki tapşır. Ergonomika burada cəmi bir dəyəm şey var, mən TikTok'da sual verdim. Yox, ergonomika yemiş şey. Bu, Bakın bar üçün rahatdır. Əsas ergonomika burada nə var? Bel hissəsindən kəsən hissənin nə qədər bucaq fərqi var. İdləçi bu. Ровно 13 градусов. Только для того, чтобы по данной теле ее кемерочно гладить. И как называется вот этот звук? Зин. Да, да, как зиппо, да, пинг-понг, да, нет. Когда шмель летает над сяскали? Жужжание. Жужжание. Жужжание пчелы. Безопасное лезвие, да, опасное лезвие, на фергене. İzləyicilər üçün başa salın. Təhlükəsiz ülgüc, ümumiyyətlə, bunun adı hamısı həm tarix boyu gedirdi ülgüc. Keçən əsrin indi oradan çıxacaq. 19-cu əsrin əvvəlində T hərfli təhlükəsiz ülgüclər çıxandan sonra buna da getdi təhlükəli, ona da getdi təhlükəsiz getdi. Və onun üçün 14-cü ildə, onun üçün 14-cü ildə cillet ilk dəfə təhlükəsiz ülgüc ortaya çıxardığında 1 ilə 14 milyon ekzemplar satılmışdır. Bir dənə maraqlı bir lotdadır. Bu da on ve on tipinde. Ever ready. Ever ready. Rapiro. Sovet bilenler var. Rapiro, Sovet söhbətlərdir. Kuzun da var. Ya kırçın, kırçın ne? Kırçın kuştu da diyorsun. Yok öyle. Kırçın normalde Adaletin kafesindeydi. Maçadan yedirdiler. Ya bir kuzun başka yeri de ne sen? Ne başka başka yeri? Normal yeri. Hesaplaya bilmem ki bunun maçası diye yok. Yok ama. Okş, bir dakika gözle bakalım. Okşu. Yok. Bu, maçası bu, bu da şeydi bir de. Üç başta zaten var. Bu ak renkliydi. Bu birler tüm renkliydi. Aziz dostlar. Bir konkurs var.
Salman'ın gətirdiyi priborlardan biri bu pribordur. Everett firmasının priborudur. Kitənəsin əvvəlin istisnası. 100 ildən başın. Çox. 100 ildən çoxdur. Bura baxın, diqqətlə baxın bu pribora. Haradasa bu boydadır. Belə görsənir. Diqqətlə baxın. Siz başa düşməlisiniz ki, bu nə üçündür? Bu nə üçündür sualına düzgün cavab verən şəxs Salmanın studiyasına gəlib özünə düzüm, saç düzümü demirəm, çünki keçəl ola bilər o insan, düzüm edə bilər. Əminəm ki, kosa olmayacaq da, heç olmasa saqqal olacaq. Müqəddəs söz buraxdın, təmənnasız. Təmənnasız, aa, bəli, təmənnasız. Axırıncı lot qaldı. Nəsə sərə oxşayır, nəsə, Nordic-sə zaten yanadır. Nabor. Bu AirPod-un qabı deyil. Bu deyiminlər o dövlət ki, hansı mövcud deyil. Hansı dövlət? Yugoslavia. SR. Çekoslovakya. Kuba. Yox. Da! GDR, GDR. FRG ələ var. GDR. Simulated laser, West Germany. FRG, FRG. West Germany, hə. FRG. Bunlar neyinə baba demirdilər, amma neyinə də. Nə deyil. 46 manat. Amma biz çox sifariş verdik. Burada biz ac gəldik. Hamısı bunu da ver, bunu da ver, onu da ver, onu da ver. Axırda görürsünüz bu mənzərəni. Buradan 50% 6 nəfər də yedizdirmək olar bu burada olanlarla. Ona görə də bura gəlsiniz adam başı 30 manatdan asanlıqla yemək olar. Mən yeməklərdən şəxsən hər şeydən razıyam. Xalonu çox sifariş eləmirəm. Xalonu çox nüansı çıxmaq şərti ilə, bir də bu yeməlidir, o biraz nəsə quru gəldi. Amma qazan yeməkləri, nə bilim, qatığı, xalodnısı, zadı, hər şeyi mükəmmil. Yəni ki, mən dəqiq bilirəm ki, mən bura yenə gələcəm. Bir də, əsas məsələ odur ki, Ozanın özəlliyi odur ki, bax, bu meyvələr, fərqi yoxdur da, nə sifariş olsun, bu meyvələr pulsuz gəlir, bir də orada bax, komprimi. Orada üzüm var. Türkçə nə deyilər ona? İdrak. İkram. İdrak etseydin, etseydin. Bugün bizim qonaqlarımız da sağ olsunlar ki, gəldilər bizlə bölüşdə bu süfrəni. Salman bəyə, çox sağ olun. Sağ olun. Ünvan. Çox gözəl. Ünvan. Mehman öpüşəsidir. Yəni... Tursunun yanındadır abi. Tursuya çatmamış, Neapol dairəsindən yuxarı geyirsin. Venetsiya şadlı sahada keçən kimi sol tərəfdədir. O da ki, gəlin. Bir də Waze-də Ozan restoran başqadır, Ozan başqadır. Ozan adresindir. Ozan restoran başqadır. Waze-də? Hə. Mən Bolt-da ya Ozan yazsan gəlir. Başım Ozan restoranı günəşdir, hamı tanıyır. Waze-də Rafo yazmaq lazımdır, Rafo. Hə, hə, eyni. Rafo ilə işləyir. Rafodur, kim bilmirəm, amma başım oradır. Həmişə. Sağ ol. Yeyib içmələrdə. Sağ ol.